Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Novruz bayramı münasibəti ilə az təminatlı və digər həssas kateqoriyadan olan ailələrə ərzaq sovqatları çatdırılıb. Xatırladaq ki, Heydər Əliyev Fondu mütəmadi olaraq bu istiqamətdə müxtəlif layihələr həyata keçirir. Bu dəfəki Novruz bayramında isə Respublika üzrə ümumilikdə 100 min ailəyə baş çəkilib. Bizə göstərilən bu qayğıya görə dövlətimizin başçısı İlham Əliyevə və onun xanımı, vitse prezident Mehriban xanıma minnətdarlığımızı bildiririk, təşəkkürümüzü bildiririk. Onların qarşıdan gələn Novruz bayramını təbrik edirik. Neçə belə gözəl bayramlara çıxsınlar, var olsunlar, Allah canlarını sağ eləsin. Mən şəhid atası prezidentimi təbrik edilən bayram münasibəti ilə, Mehriban xanımı təbrik edilən bayram münasibəti ilə Allah Teala onları var eləsin. Sovqatların vətəndaşlara paylanılması mövcud karantin rejiminə uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə həyata keçirilir. Regional İnkişaf İctimai Birliyinin könüllüləri də sovqatların çatdırılmasında yaxından iştirak edir. Qeyd edək ki, sovqatların daşınması və paylanmasına Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti ilə Azərpoçt MMC dəstək göstərib.